Laçında ilk dəfə baş tutan peşə yarmarkasında 15-ə yaxın işə götürən tərəfindən 40-dan çox peşə istiqamətli təqdim olunub. Laçın şəhəri və Zabux kəndi əhalisinə masterklasslar keçirilib, yarmarkaya qatılan şəxslərə peşələr və həmin istiqamətlər üzrə tədrisin həyata keçirildiyi müəssisələr barədə məlumat verilib. Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı prezidentin xüsusi nümayəndəliyinin dəstəyi ilə baş tutan yarmarkada bildirilib ki, peşə kurslarının təşkili davam etdirilir və kursları bitirənlərin işlə təminatına dəstək göstərilir. Tədbirdə iştirakçılar üçün çay sərvisi, milli mətbəx güşəsi də təşkil edilib. Layihə konsert proqramı ilə davam edib.